gözlədim. Fəallar qalıb orada. Kim orada qalıb gəlsin bura qalıb. İmkan vermirəm. Saadət xanım. Bağlamayın da. Siz gəlməsinizsə. Yox, mən başa olur. Baba, baba. Nəyə bağlıdır? Hamısı hansı tərəfdədir? Mən oturun gözlüyündə, saatı sizinlə. Harda dedi? Astana gəl. Avtobus. Sabahda. Sonra maşın gəlir. Sonra yalçın Abdullayev. Ölkədə dünya ictimaiyyəti gördü ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimdir. Uzun illər ona qarşı müxtəlif ittihamlar olsa da, sonunda Şəhidlər Xiyabanına qərənfil qoymaq istədiyinə görə həbs olundu, saxlanıldı. Yəni bunun özü artıq bir absurdun, bir rəzalətin, bir rüsvayçılığın göstəricisidir. Ondan sonra amma bizə demək artıq demək ki, qadır ki, heç bir dəqiq məlumat verilmir bu adamın harda olduğu, bağlıda bu adama qarşı köpəklik olub yoxsa olub və s. Biz sırağa gün gecə saat 2-yə qədər polis idarəsinin qarşısında olsa bizə heç bir məlumat verilmir. Bugün əldə etdiyimiz məlumata görə Əli bəy bir neçə saatdan sonra və yaxud ola bilər indirərdə məhkəmə qarşısına çıxarılacaq. Əldə etdiyimiz digər məlumat ondan ibarətdir ki, ona qarşı 2 ittiham irəli sürülübdür. İndi biz buramız yığışmışıq, Əli bəy məhkəməsini gözləyirik və mən polis rəhbərliyinə də fikrimi çatdırdım ki, biz burada parkın içərisində gözləyəcəyik və heç kim bizə müdaxilə eləməsin. Bu bizim təbii haqqımızdır və biz nə olursa olsun burada durub məhkəməni gözləyəcəyik. İndi məhkəmənin nəticəsini gözləyirik və o məhkəmənin nəticəsində uyğun olaraq da növbəti addımlarımızı planlaşdıracağıq. Həbs olunanlara qarşı hər hansı bir təzyiq göstərilmir? O birinci saxlanma günündə bir neçə dəfə idarəyə demək, təcili yardım maşını gəldi. Məlum oldu ki, bir neçə nəfərə demək, xəsarət yetirilibdir. Amma Əli bəyə qarşı, Cəmil bəyə qarşı və digər bizim həbsdə olan, içəridə olanlara, dostlarımıza qarşı hər hansı bir açıq köpüklüğün olduğu ilə bağlı heç bir məlumatımız yoxdur. Yəni çox ehtimal eləyirik ki, belə bir şey olmasın, başda olmasın. Təşəkkür edirəm. İndi buraxmırlar deyən hafəndə. Nə deyim mən bu hadisələrlə bağlı nə deyə bilərsiz? Olur. Bu hakimiyyətin uzun illərdir ki, bizə qarşı münasibətində zorakılığın istifadə olunmayan, hüquqsuzluğu kifayət qədər əsas verən addımlar nə qədər sərt olsa da, bunlar hər dəfə bizi təəccübləndirməkdə davam edir. Bu son hadisələr də öz mahiyyəti etibarı ilə indiyə qədər müşahidə olunmayan bir qanunsuzluğun ifadəsidir. Çünki Azərbaycanda öz həyatını, bu millətin müstəqilliyi, bu dövlətin müstəqilliyi, torpaqlarımızın azadlığı uğrunda qurban vermiş insanların xatirəsini onların qəbirləri üzərində yad eləməkdə müqəddəs nəsə ola bilməz. Və heç bir halda insanların bu istəyinə müqavimət göstərib
Buna görə insanları təqib eləmək, ittiham eləmək hüquqsuzluqdan çox həm də anti-insani və mənəviyyata zidd bir hərəkətdir. Biz sonuncu dəfə bunun şahid olduq. Əslində, birinci növbədə qeyd eləmək lazımdır ki, bu cür davranışların səbəbi nədir? Səbəb çox sadədir. Hakimiyyət doğrudan da çox gərgin vəziyyətdir. Çünki hakimiyyət artıq xalqla münasibəti dərin konfrontasiya vəziyyətinə gətirib çıxarır. Faktiki olaraq xalq hakimiyyətə, hakimiyyət də xalqa nifrət eləməkdədir. İkinci çox vacib səbəb ondan ibarətdir ki, vaxtilə bunlara lobbiçilik eləyən bütün beynəlxalq güclər, təşkilatlar, fərdlər bunların arxasından çəkiliblər. Və hazırda beynəlxalq səviyyədə Azərbaycan hakimiyyəti bir qınaq obyektinə, bir ittiham subyektinə çevrilir. Hər gün dünyanın ayrı-ayrı ölkələrindən bunların korrupsiya əməllərinə dair faktlar meydana çıxır. Üçüncü çox vacib səbəb bundan ibarətdir ki, hakimiyyət daxilindəki monolitlik pozulur. Klanlar arasında çox gərgin müharibə gedir. Bu müharibə əsasən iki müstəvidə cərəyan edir. Birincisi, daha çox talan eləmək, daha çox qazanmaq. İkincisi, sözünü müdafiə eləmək. Sanki bir yarış, bir savaş getməkdir. Bütün bu faktorları bir yerə qoyanda hakimiyyətin vəziyyətinin çox ağır olduğunu dərk eləməmək mümkündür. Faktiki olaraq Əli bəyin həbsi prosesinə bir partiya qarşı təzik, təqib kimi başa düşmək çox yanlış yanaşmaqdır. Məqsəd Azərbaycanda müxalifəti bir dəfəlik məhv edib sıradan çıxarmaq. Çünki kiminsə xoşuna gəlsə də, gəlməsə də, Azərbaycan Xalq Cəbhəsi partiyası, onun təmsil olunduğu müxalifətin, əsas bir mərkəzidir. Xalqın böyük inamı bu təşkilatla bağlıdır. Ona görə də bizi sıradan çıxarmaq istəyir. Mən artıq üçüncü gündür ki, bu hadisələrin mərkəzindəyəm. Partiyada heç bir qorxu təşvişisi yoxdur. Ciddi narahatçılığımız var. Bu narahatçılıq hakimiyyətin bütün davranışlarıyla bağlıdır. Hakimiyyətin Azərbaycanı dünyanın ən despotik rejimlərdən birinə çevirmək cəhdinə olan reaksiyadır. Amma bizdə heç bir panik əlaməti yoxdur. Partiya öz fəaliyyətini davam etdirəcək və mən əminəm ki, bu bariyerdən də biz daha da güclənmiş şəkildə çıxacaq. Bir şeytan mənim üçün bir mənalı şəkildə aydındır ki, hakimiyyət zəifləməkdə, biz isə güclənməkdəyik. Və hər şərin bir xeyri var. Hakimiyyət özü dəyişməsə, Azərbaycanda bu cür hərəkətlərin törədə biləcəyi iki nəticə var. Ya xalq təşkilatlanmış şəkildə mübarizəyə qoşulacaq, biz Azərbaycanı demokratikləşdirəcəyik, ya da hakimiyyətin bu cür davranışı xalqın ümummilli hərəkatının formalaşmasına təkan verməyəcəksə, bu ciddi sosial qarşı durmalara, ölkədə üsyan əhval ruhiyyəsinin yaranmasına səbəb olur. Ona görə də biz belə bir ssenarinin Azərbaycanda baş verməsinin tərəfdarı deyil. Ona görə də bu imkandan istifadə edib bir dəfə, bir daha həm ictimaiyyətə, həm hakimiyyətə səslənir. Sizin məqsədiniz bizi radikallaşdırmaq, hər hansı qanunsuz hərəkətlərə təhrik eləmək. Biz nə ilə məşğul olduğumuzu da başa düşürük, məsuliyyətimizlə dərk edirik. Sizin bu cür qaba davranışlarınız, qəddarlığınız bizi qanunları pozmağa təhrik eləyə bilməz. Biz yalnız mübarizəmizi qanunlar çərçivəsində, dinç mübarizə vasitələri ilə reallaşdıracağıq. Və siz bu prosesdə heç nə oda bilməyəcək. Bir daha təkrarlamaq istəyirəm. Bir cəbhə, Xalq Cəbhəsi partiyası bu prosesdə daha da güclənərək. Həbs olunanları məhkəmə azadlığa buraxmasa, hər hansı bir aksiyanın keçirilməsi olacaqmı? Bizim hansı taktiki addımlar atacağımız məhkəmənin qərarından sonra məyən. Hələ partiyada bu istiqamətdə müzakirələr aparmır. Ümumiyyətlə, partiya rəhbərliyinin mövqeyi belədir ki, atdığımız addımlar da gücümüzə və yaranmış situasiyaya uyğun olur. Məhkəmənin çıxartdığı qərarlara adekvat addımlar atacaq. Amma bir şey tam əminliklə demək istəyirəm ki, partiya qanunlar çərçivəsində öz liderini və cəbhədaşlarımızı qoruyacaq. Təşəkkür edirəm. Sağ olun.
vəkilləri institutun bunlar necə deyirlər, məhv etdiklərinə görə indi bu siyasi xarakterli işlərə vəkil tapmaq biraz çətinlik təşkil edir. Çünki o peşələrinə hörmətlə yanaşan və sözün tam mənasında fədakarlıq edən vəkillərin böyük bir hissəsi müxtəlif mülahizələrlə, saxta mülahizələrlə vəkillər kollegiyasından uzaqlaşdırılıblar. Nümayəndəlik institutu ləğv edilibdir. Ona görə deməli, vəkil tapmaq, siyasi xarakterli işləri vəkil tapmaq biraz çətinlik təşkil edir, amma vəkillərlə söhbət təmin olunacaq. Bugün onların cərimə olunub azadlığa çıxarılacağını da deyirlər. Görürsünüz mü? Əlbəttə, o irəli sürülən inzibati xətalar haqqında həmin maddə orada cəriməni də etiba edir. Orada bir neçə deməli cəza növü var, onlardan biri də cərimədir və daha çox ehtimal olunanı cərimədir. Yəni, azadlığa bugün çıxacaq mı? Cinayət tərkibi yoxdur. Cinayət tərkibi yoxdur. Mən bilmirəm, bəlkə əgər Şəhidlər xiyabanına bu cür məhdudiyyətlər qoyulursa, onda zəhmət çəksin Azərbaycan hakimiyyəti Şəhidlər xiyabanına propsk sistemi tətbiq eləsin və o propsk kimə verilsə, onlar Şəhidlər xiyabanın ziyarət eləyə bilsin. Ola bilərmi ki, Əli bəyi ayırsınlar və ona cinayət işi qaldırsınlar? Bu hakimiyyətin düşüncəsi ilə hər şey olar. Ona görə heç nə istisna edilir. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Bu hadisələr barədə nə deyə bilərsiniz? Bu görünür Azərbaycanın yeni tarixində növbəti bir mərhələnin açılmasıdır, yeni bir mərhələnin açılmasıdır. Artıq avtoritarizm özünün ən sərt formasından deməli diktaturaya keçid edir. Əks halda Azərbaycanın ana müxalifət partiyasının liderinin, ana müxalifət təşkilatlarının rəhbərlərinin və bu təşkilatların fəallarının heç bir suç sahibi olmadan, heç bir cinayət törətmədən sadəcə Azərbaycanın milli bayramında, Azərbaycanın deməli təqviminə görə dövlət bayramı hesab olunan bir gündə Azərbaycanın Sovetlər Birliyindən ayrılaraq müstəqilliyini bəyan etməsinə gətirib çıxaran proseslərin başlanmasının 30 illik yubileyində Şəhidlər xiyabanını ziyarət etməsinə bu cür reaksiya ola bilməzdi. Bugün həbs olunan, saxlanılan, hələ ki saxlanılan şəxslərin tək bir suçu var. Onlar deməli Azərbaycanın müstəqilliyi uğrunda canlarını fəda etmiş vətən övladlarının, igidlərimizin, qəhrəmanlarımızın xatirəsini bu əziz gün münasibəti ilə, diriçəliş günü münasibəti ilə anmaq istəyiblər. Yəni biz o həmin tədbirə yalnız o məqsədlə yığılmışıq. Heç bir siyasi aksiya keçirmək məqsədimiz olmayıb. Zaten Şəhidlər xiyabanında şəhidlərin məzarının üzərində siyasi aksiyalar keçirilmir və biz bunu heç vaxt etməmişik. İkincisi biz o Şəhidlər xiyabanına əlimizdə gül dəstələri getmişik. Bizim məqsədimiz sadəcə o şəhidlərin məzarı önündən keçmək, onların üzərinə deməli onların məzarı üzərinə güllər buraxmaq və onların ruhu qarşısında baş əyərək öz hörmət və ehtiramımızı ifadə etməkdən ibarət olur. Görünür, artıq Azərbaycanın yeni idarə etmə prinsiplərinə görə şəhidləri anmaq belə hakimiyyətdən icazəli bir tədbirə çevrilir, bir deməli aksiyaya çevrilir və bundan sonra yəqin ki Şəhidlər xiyabanına da şlaqban qoyacaqlar, ora insanları xüsusi buraxılışla buraxacaqlar və bu hesab edirəm ki, ilk növbədə şəhidlərin ruhuna hörmətsizlikdir. Bildiyiniz kimi, jurnalist də orada həbs olunub. Bəli, iki nəfər. Ona münasibə edir. Jurnalist blogerdir. Mən bilirəm ki, bir nəfər blogerdir. Kanalımızın da blogerdir. Mən Nurdan tanıyıram, biz işləyib.
bizdə işləyir faktiki. Mən bildiyimə görə deməli orada 2 nəfər media təmsilçisi, deməli bloqer və jurnalist həbs olunublar. Təbii ki, mənim bütün həbs olunanların həbsinə münasibə saxlanılmasına saxlanılanların deməli qarşı bu addımlara münasibətim sərtdir. Həm Cəmil müəllimin saxlanılması qanunsuz idi, həm Əli bəyin saxlanılması təbii ki, qanunsuzluq, xüsusilə ona görə qanunsuzluq. Ki, bu insanlar artıq deməli 8 nəfər sərhədli şəxs bu günə qədər deməli vəkillə onların görüşünə imkan yaradılmayıb, şərait yaradılmayıb. Bu günə qədər onlar ailələri ilə əlaqə yarada bilməyiblər. Halbuki qanunvericiliyə görə deməli prosessual qanunvericiliyə görə onlara artıq ailələri ilə əlaqə qurmaq imkanı yaradılmalı idi. Onlara deməli onlar üçün ərzaq və geyim deməli qəbul edilməli idi. Lakin ailələrini göndərdiyi ərzaq və geyim də geri qaytarıblar. Deməli o baxımdan hüquqlar pozulub və o sırada təbii ki bu Azərbaycan aparıcı müxalifət partiya liderinin bu cür gülünc bəhanə ilə ümumiyyətlə həbs edilməsi absurddur. Və təbii ki jurnalistlərin, media təmsilçilərinin həbs edilməsi, saxlanılması da növbəti bir absurddur. Ancaq biz belə məsələləri öyrənmişik və nəzərə alsaq ki Azərbaycanda ümumiyyətlə azad media demək olar ki qalmayıb. Yəni müstəqil şəkildə qəzetlər çap olunmur, televiziya kanalları yoxdur. Sadəcə internet mediası, sosial şəbəkələr üzərindən deməli o azad medianın təmsilçiləri azad sözü qorumaq istiqamətində mücadilə verirlər. Sözün həqiqi mənasında bu gün Azərbaycan mediasının fəaliyyəti addımını mən mücadilə adlandırardım. Bu fəaliyyət deyil, bu normal media fəaliyyəti də deyil. O baxımdan təbii ki, həmin hadisələri işıqlandıran bloqerlərin, jurnalistlərin həbsinə də münasibətim kəskindir. Həbs olunan bütün deməli bizim vətəndaşlarımız qanunsuz olaraq həbs edildilər. Onlar sadəcə olaraq bayram günündə şəhidlərə ehtiramını ifadə etmək üçün jurnalistlər isə öz peşə borcunu yerinə yetirmək üçün ora yığılıblar və bu addım ölkəmizin beynəlxalq imicinə növbəti bir zərbədir, növbəti bir ağır zərbədir. Azərbaycanın dünyaya sərt avtoritar bir cəmiyyət olaraq, idarə etmə olaraq təqdimatı istiqamətində növbəti bir addımdır və heç də təsadüf deyil ki, artıq biz bilirik ki, dünya mətbuatı bu məsələlərlə bağlı çox sərt yazır. Dünya mətbuatının reaksiyası sərtdir. Eyni zamanda mən düşünürəm ki, Azərbaycan xalqında reaksiyası adekvat olmalıdır. Çünki bu artıq bütün hədlərin keçirilməsidir. Yəni şəhidlərin ziyarətinə qadağan qoyulması, şəhidləri ziyarət etməsi üçün insanlara qarşı zor tətbiq edilməsi. Özə yəqin ki, siz müşahidə etdiniz, polislər orada aşırı gücdən istifadə ediblər. Polislər insanlara qarşı kobud davranıblar, insanları döyüblər. Bir neçə nəfər Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı deməli xəsarət alıb və məsələnə görə də onların saxlandıqları Səbail rayon polis idarəsinə deməli təcili tibbi yardım maşınları saxlanılıb. Bütün bunlar təbii ki Azərbaycanın deməli adına, beynəlxalq imicinə kölgə salan hadisələrdir. Bu bunlar təbii ki Azərbaycan xalqının gələcək perspektivlərinə kölgə salan deməli hadisələrdir. Ölkəmizdə demokratiyanın inkişafını əngəlləyən proseslərdir. Xüsusilə ona görə prosesdən ürək ağrısıyla danışırıq ki, Gürcüstanda və Ermənistanda demokratiya quruculuğu istiqamətində çox böyük addımlar atılır. Ölkəmiz geri düşür, ölkəmizi Dağlıq Qarabağın müstəvisində uzdurulur ölkəmiz hakimiyyət tərəfindən və düşünürəm ki, bu proseslə şəhidlərin ruhuna hörmətsizliyi arasında da bir əlaqə var. Məhkəmənin qərarından sonra hər hansı bir aksiya olacağı gözlənilirmi? Hələ ki, biz bu barədə qərar qəbul etməmişik. Bilirsiniz ki, deməli, Milli Şuranın Koordinasiya Mərkəzi bu məsələlərlə bağlı qərar verib. Dünən mətbuat konferansı keçirdik və bildirdik ki, bir ilk növbədə xalqımızı sakitliyə riayət etdik. Deməli, qanun çərçivəsində, Azərbaycan konstitusiyası çərçivəsində, Azərbaycan qanunlarının bizə imkan verdiyi çərçivədə addımlar atacaq. Bu addımlar lazım gələrsə, zərurət yaranarsa həm deməli kütləvi aksiyalarda öz ifadəsini tapacaq. Təbii ki, razılaşdırılmış dinc aksiyalar keçirməyə planlaşdırırıq. Eyni zamanda sosial şəbəkələr üzərindən digər deməli formada etiraz aksiyalarını keçirməyi düşünürük. Təşəkkür. Gülbəkin xanım, hazırda əraziyə Səbail rayon polis idarəsinin rəis müavinləri, avtobuslar gətirilib, necə də polis istəyir?